Baxa. Və sakit oluruq. Adın nə idi? Zahid. Zahid. Yox, Zahir. Zahir. Necəsən? Yaxşı. Hey, yaxşısan. Məktəbə gedirsən də sən. 7 yaşın olacaq da artıq gedir də. Hə, məktəbə git. Xeyr. Hə, sənətlərə görə getmirsən. Getmək istəyirsən məktəbə? O evlənib. Evlənməyib də, boşandı, yaxşı, evləndi, boşandı. Yalandı. Yox, boş, mən sənə əminliklə deyirəm ki, evlənməyib. Bax, mən sənə tam əminliklə deyirəm ki, o ayrılmayıb. Hə? Mən yatmayanda o mən döyürdü, heç nərdisi. Hardan döyüb sən, hardan vurub? Göstər görüm, hardan döyüb? Yadımdan çıxıb. Yadından çıxıb, döymə, bəs necə yadında qalıb döyməyi? Hə? Bilmirəm. Yadından çıxıb. Bak, hər kəsin qarşısında deyirəm, mən ailə qurmamışam. Sənin üçün hər şey eləməyə hazıram. Sən mənim balamsan, sənin üçün ölümə gedərəm mən. Sən mənim qədər heç kim istəyə bilməz. Sən mənim üçün dəyərlisən. Mən sənsiz yaşaya bilmirəm, Zahirim. Mənə yaşama. Əvvəlki kimi gəl, yenə mənə qucaqla, nə olar? Mənim bir sıxıntım olanda dey, ana, ağlama. Sənə ehtiyacım var, Zahir. Ağla da, mən sən istəmirəm. Sənsiz mən yaxşı deyirəm, Zahir. Mən istəmirəm. Mən sənsiz buraxma, anan qurban, nə olar? Mən səni sevirəm, Zahirim. Sən gedəndən mən dünyam yığılıb, mənim hər şeyim sən idin. Mən səndən həyata tutunmuşdum. Mən səndən bağlanmışdım həyata. Mən sənsiz qoyma oğlum, sənə qurban olum. Ey olan zat-i qəni, ey gəldiblə sərvəri. Getmək istəmirsin. Bir yerdə yaxşı ata, ana sən, bir yerdə gedib gəzmək istəyərsən. Hələ bağlıcaqsan, Zahir, analıq səni mənim qədər istəyə bilməyəcək. Bir övladı olandan sonra orada boynu bücük qalasın. Hələ bağlıcaqsan, dərk eləmirsin. Yaş qoyarsan, gəlib öpsün səni. Yox. Niyə? Bir dəfə sarılmağımı icazə verərsən. Qoy bir dəfə, öp, sonra sən ged otağa, yaxşı? Yox. Xahiş edirik, xahiş edirik. Yox. Bir dəfə öps, mənim yanımdayım, mən də getmirəm burada. Dünəndən, qoy gəlsin, yaxşı oğlansan. Öpə bilməz olmaz. Yox, sən yaxşı oğlansan, qoy gəlsin. Gəlsin bir dəfə, dünəndən qoymursan öpbəyə, o xahiş edin, qoy bir dəfə, öpüm gedim. Yox, öpəmməz. Yox, öpsün gedir də, gedir, sən də otağa, yenə kompüter otağına gedirsən. Babası kompüter otağımız var. Öpəmməz. Bir tər. Hə? Öpəmməz. Qoy bir dənə, buradan öpsün gedsin. Yox. Əlindən öpsün, yaxşı. Yox. Yaxşı, Asim, denən öpsün də. Yox, mən qoymuram. Böyük oğlansan, sən 7 yaşında artıq səni eşitəcəklər. Gəlsin, qoy, gəl duran. Zahir, bircə dəfə. Xayir, bu qədər əmirlər, dayılar xayiş edirik, ayıbdır. Ayıb, bəs sən ağırlı oğlansan. Qoy, bir dəfə öpsün. Bulur. Çox pis oldum, çox kövrəldim. Ana da o, bayaqdan necə ağlayır. O uşağı konkret öyrətmişsiniz siz. Axı o uşağın günahı nədir? Niyə dünyaya gətirirsiniz? Nə istəyirsiniz bu uşaqlardan? 6 yaşında uşağın günahı nədir? Bıçaq dairdilə bu. Bəstirin də. Hara gedəcək biz? Kimin qapısı? Getdi, verdim, apardı. Ağlıya sizi verdi, verirəm. Gələcəyim, sizin hər ikinizin günahı var. Hər ikiniz günahkarsınız, evlənmişsiniz. O uşağın məsuliyyəti sizin üzərinizdədir. Ayrılmasınız. Nə təalif verirsən? Eşidin məni. Alıf verən nədə? Mənə etiraz eləmirəm. Gə bir dəmi qol uşağınızı ver mənə. Mən uşağı bir dəqiqə verir. Qoy, İlhanlı xanım, Asim. Asim, qulaq asın.
Hər ikiniz günahkarsınız. O uşağı dünyaya gətirmisiniz. Evlənmisiniz. Ayrılmışsınız. Ayrılın. Nə istəyirsiniz eləyin. Amma ikiniz də uşağı. Səndə də qalmalıdır, onda da qalmalıdır. İkiniz də baxmalısınız, ikiniz də böyütməlisiniz. Onun məsuliyyəti sizin üzərinizdədir. Mən onu çox məsuliyyətsiz eləyirəm. 3 gün, 3 ay, 5 ay sizə veribdir. Günah eləyibdir. Öyrətməyin, anasıdır. Uşağı verin, görsün. İkiniz də öyrədin uşağı. Ana da yaxşıdır, ata da yaxşıdır. Sadəcə alınmır bərabər yaşamağımız. Burada yaşandı və çox təəssüf ki, təqdim elədim ki, tamaşaçılarımız arasında görməyənlər də ola bilər. Yəni, qəti şəkildə sonra otaqda, sonra Aytən xanım, hər birimiz cəhd elədi. Mən İlkanəyə demirəm ki, keçməmişəm ki, tam olaraq İlkanə görüşməlidir və s. Sadəcə onun səhvləri mənim üçün o sualı verməyə vadar eləmir. Deyir Amil, o barədə danışma, yeri gəlsə, vicdan baxımdan Abi deyirəm. Bir uşağın tərbiyəsi bircə dəfə hardasa sarsıldısa, o gələcəyin ən təhlükəli subyektinə çevrilir. Bir uşaq nəyi görürsə, onu təkrarlayır. Valla, mən şəxsən nə ağlamıram, nə də gözüm yaşara bilməz belə hadisəyə. Örgədilmiş hazır aktyor kimi 5 yaşında, 6 yaşında uşaq oynaya bilməz. Bu dərəcəsi imkansız ananaz qalır paralıya. Ana onu döyməyib, söyməyib. Bir də ki, nə tar olur kişilər ömrü boyu atır anaların üstünə. Heç kəs tufan qopartmır. Bu qızı ata evində incidiflər, qəlbi sınıb, deyib gəl apar uşağını. Bu demək deyil ki, bu uşağından həmişəlik gedib ərzə yazıb, imtina etməyib. Yaxşı, düz eləyibmi? Bəli, düz eləyib. Qəti razı deyiləm, Məhbət xanım. Siz məsələyə, məhbət xanım, nəyin düz elədi? İlkanə etiraf eləyir, eləmir öz işidir. Biz əvvəlki verişlərdə Amil bəy. Birin qoş. İlkanə xanımın bir ailə qurmaq məsələsi olub. Bunu hamımız bilirik. İlkanə xanım indi deyir, mən bir aylıq verməyim. Bir aylıq söyləyir. Bir aylıq yox, o sadəcə ailə qurmaq istəyib. O sınaq müddətinə bir aylıq öz beynində tutub. Sadəcə olar, sonra o qarşı tərəfindən ki, kim nəsə birləşmək istəyib, həyat yollarını birləşdirmək istəyib. Ailə qurmaq adamın üçün heç bir vaxt uşağımı vermərəm. Mən orada səslənə demişəm ki, o qadın ən əxlaqsız qadındır ki, uşağı kiməsə görə, hansı kişiyə görə verə. Mən də elə qadınlardan deyiləm ki, xoşbəxtliyim uşağımı qurmaq. Biz gördüyümüz idi, siz yox, çarəsi nəyədir siz? Sizin atanız hər halda uşaqda imtina eləmir. Siz səs danışığında atanızın belə danışığı danışırdınız. Adil qulaq az. Nə qədər deyirsin, mən özüm çəkirəm onun bəlasını. Siz atanızın danışığı belə haqsız yerə danışırdınız. Yəni bu uşağın gələcəyi üçün, baxın, biz çox cəhd elədik. Kimi ilə birləşmək istəmirsənsə, rəsmi evlənmək istəmirsənsə, təbii ki, həmin vaxtda da uşağın bu işdə iştirak etməməsi üçün müraciət edəcəyin adam atası olmalı.